Aziz dostlar, noyabrın 7'si dünyanın 8. möcüzəsi adlandırılan efsanevi neft daşlarında qazılan ilk quyudan neftin fontan vurduğu bir gündür. Bu gözəl bir tarixdir, bu şöhrətli bir tarixdir və bu münasibətlə bütün fədakar, əzimkar neftçilərimizi təbrik edirik. Və əməkdar neftçi Xeyrullah Ağayev də bizim studiyamızdadır. Xoş gəlmisiniz. Xeyrullah müəllim, gününüz mübarək. Neft daşları qəzetinin baş redaktorudur və neft daşları tarixinin yaxşı bir tədqiqatçısıdır. Bir söz var da, deyirlər, teatr asılqandan başlayır. Yəni, neftçi olmaq üçün mütləq deyil ki, neft çıxarasan. Həm də o sahədə xidmət göstərərək də bu sahənin insanı olmaq olar. Xoş gəldiniz. Salamlayıram, mən də sizi dəniz insanları adından ve münasibətində sizin də yubileyiniz oldu dünən, təbrik edilib üstünə düşür. Mən də fəxr edirəm ki, neft daşlarının sakiniyəm, neftçilər ailəsinin üzvüyəm. Çünki neftçilər bir xüsusi həm ailədirlər, həm xüsusi insanlardır və dahi alimiz Akademik Azad Mirzə Cəzad deyirdi ki, neftçilər xüsusi millətdirlər. Doğrudan da neftçi dünyasına, neftçi xarakterinə, neftçi həyatına daxil olmaq, müdaxilə eləmək, onu öyrənmək özü bir şərəfdir. Və mən neftçilər həmişə işığa doğru gedən insanlar hesab edirlər və onlar bəşəriyyətə, insanlara işıq bəxş edirlər, enerji bəxş edirlər. Çünki neftdən hərəkətdir, işıqdır. Və belə hesab edirlər ki, ta qədimdən neftçi peşəsi hörməti sahib ki, çünki neftdən ya ocaq alırlar, ya çıraq yandırırlar. Ocaq da, çıraq da bizdə bir şey müqəddəs sahib. Bəli, işıqdır. Bəli, hər şey işıqdır. Və qəribədir ki, neftçi nadir peşə sahiblərindən biridir ki, öz istehsal elədiyi məhsulu heç vaxt görmür. Əgər fontan ya iraq olsa, qəza olmasa, neftçi neftdir ki, ona görə o nə yiyə bilməz, nə oğraya bilməz, nə apara bilməz özündən. Ona görə ən halal peşə sayılır neftçilər, ona görə də həm müqəddəslər. Çox maraqlı nüanslara toxundunuz, Xeyrullah müəllim. İstəyərdim soruşum ki, sizcə yaxşı neftçi olmaq üçün ən yaxşı nəyə bilmək lazımdır? Belə deyim var ki, dəniz cəsurları sevir. Təbii ki, hər zəif xarakteri insan dəniz mühitində işləyə bilməz. Çünki neftçi öz ömrünün əksər hissəsini daha çox iş yerində işçi yoldaşlarla birgə keçirir. Ona görə bir ailə olurlar. Dostoyevskinin bir fikir vardır ki, insan xarakteri müstəsna hallarda tam üzə çıxır. Əslində, dəniz neft daşlarını götürək oran mühiti insanı sınağa çəkən bütün faktorların mövcud olduğu bir mühitdir. Xəzər qərbə bir dənizdir, ilin 200 gündən artığı fırtınalı, qasırğalı. Dənizdə də əksər işlər nəqliyyatla bağlıdır, hava ilə, iqlimlə bağlıdır. Bu mənada deyək ki, külək var, fırtına var, deyək ki, dənizin ortasında hər tərəf su, qaçma, yer yox çətin məqamda, vibrasiya, digər faktorlar. Yəni, bunların hamısına dözmək lazımdır və digər tərəfdə neftçi əməyin özünün o texniki, texnoloji, fiziki cəhətləri var ki, tərəflər var ki, insandan böyük dözüm, səbir, deyək ki, dəqiqli tələb olunur. Ona görə ki, bir anlı diqqətsizlik böyük fəsadlar verə bilər. Ona görə neftçi gecə-gündüz çalışır istənilən havada. Ona da neftçi ən mübariz insandır. Əslində, neft cəhbə deyirlər, daim mübarizə, daim güc, qüvvət tələb edir. Heç bir faktor onun işinə təsir etməlidir. O, sayıq dayanmalıdır öz növbəsində. Neft hasılatı bir dəqiqə dayanmamalıdır. Ölkəmizin o neft strategiyasının əsas istiqamətlərindən biri də neft-qaz yataqlarının kəşfi və işlənməsidir. Bu sahədə necədir vəziyyət? Yəni, siz yəqin ki, qazetdə mütləq ki, mütəmmadi bu barədə məlumat verirsiniz. Belə deyək də, deyək ki, dünyada neft sahəsində Azərbaycan 3 ilkə imza atıb. Dünyanın ilk neft ölkəsidir. Dünyada ilk sənayə üsulu ilə ilk neftin vətənidir və açıq dənizdə ilk neftin vətənidir. Neft daşları da dünya tarixinə Azərbaycanın qoyduğu silməz bir imzadır. Ginnesin kitabında keçir adımlası. Ginnesin belədir ki, bugün dünyanın taliyyəndə neft nə qədər rol oynuyorsa, bütün bu dəniz, okyan neftinə gedən yol, bax, bu neft daşlarına o ilk quyudan başlayıb. Demək, Azərbaycan dünya üçün böyük yol açıb. Və digər tərəfdən neft daşları dünya üçün bir kadr məktəbi olub. Dünyanın bütün ölkələrində, Ərəb ölkələrində, Hindçin ölkələrində, Latin Amerikasında, Amerikanda, Afrikada harada neft hasıl olunubsa, orada neft daşlarının təcrübəsindən istifadə olunub.
həm də neft daşlarını yetirməli onu mütəxəssislər işləyiblər. Hətta Avropada kömür şaxtalarında belə bizim mütəxəssislərimiz aparıb istifadə ediblər. Deməli, olan təcrübəsindən və gücündən yararlanıblar. Yəni, o, bu Azərbaycan üçün bir fəxarət məqamıdır. Deməli, bir də ilk yataq dəniz yatağı, neft daşları və sonradan iki il sonra 51-ci ildə Palçıq pilpələsi yatağı kəşf olundu və onu deyək ki, ilk vaxtlar 25 metr, 40 metr dərinliyə qədər gedə bilirdi. Yəni sonradan 60 metr və 80-ci illərdən başladı 100 metrdən də daha günəşli yatağı kəşf olundu. Yəni həmin neft daşları yatağın üstündə Azəri, Çıraq, sonra indi deyək ki, müstəqillik dövründə biz əsrin müqaviləsi imzalandı, yeni neft strategiyamız həyata keçir. Bütün hamısı o strategiya daxilində dünyanın aparıcı şirkətlərinə bağlanmış bütün müqavilələrdə istismar olunan quyular neft daşlarının təcrübəsi əsasında neft daşları xətti üstündə kəşf olunmuş yatarlardır. Və təkcə Azərbaycan sektorunda yox, bir məsələni də qeyd edək ki... Ürəyiniz doludur, yaman. 70-ci ildə Xəzər Dəniz Neft Ümütva İstehsalat Birliyi yarandı və o vaxtı Xəzərin bütün ərazisində olan neft yatarlarının kəşfiyyatı, işləməsi, hasılatı Azərbaycan mütəxəssislərinə həval olundu və bu ünfaqla deyə bilər ki, Xəzərdəki bütün yatarlar mərifləri Azərbaycan geologlardır, Azərbaycan alimlərdir. Bizim elmimizin də, neftimizin də patriarx olan xoşbət üstadı başda olmaqla o böyük alimlər ordumuzdur. Neftçi ordumuzdur, onlar imza atıblar. O buyur Turanə. İlklərdən danışmışkən, oradan ilki imza atma böyük bir məsuliyyətdir və biz böyük töhfələr vermişik dünya neft sektoruna. Dünyada tanınan hansı neftçilərimiz var, onları bir xatırlamaq istəyərdik? Deyək ki, o dövrün adamlarını istehsal gigantı nəhəng adlandırırlar. Deyək ki, ilk... Deyək ki, elə Guinness-in rekordlar kitabına, Texasdakı neft muzeyinə düşmüş yeganə Ağqurban Əliyev. Bəli, bəli. Təkcə o, deyək ki, texniki intellekti yox, bir insan kimi iradə, psixoloji cəhətləri ilə o adam 3 il o boz qayalıqlar arasında tədqiqat aparıb, kəşf edib. Ağqurban Əliyev dünya üçün ilk dəniz neftinə yol açmış Fatihdir. Qagarin necə kosmosa yol açıbsa, yerin dərinliyinə yol açmaq kosmos qədər də mürəkkəbdir. Digər sonradan Bəxtiyar Məmmədov, Bəhmən Hacıyev, Neftçi Qurban, dediyimiz Qurban Abbasov, Azad Mirzə Cənzadə, məsələn, neftçi alim kimi bütün dünya elmi üçün əvəz olunmaz bir şəxsiyyətdir və neftin hasılatına bağlı ən böyük kəşflərin, texnoloji yeniliklərin müəllifidir Azad müəllim. Deyək ki, sadalama olan minlərlə Yusif Səfərov, Kavirəçkin, Süleyman Bağırov, deyək ki, minlərlə o obrazlar qaleriyasında o qədər şəxsiyyətlər canlanır ki, adam ehtiyat edir ki, birini deyərəm, birini demərəm. Nə gözəl ifadə edirsiniz obrazlar qaleriyası. Yəni, jurnalist olunca, qələmin olunca, sözün bol olunca belə də gözəl anladırsınız. Bir sualım da var sizə. O məşhur kinoda deyildiyi kimi, nefti neçə metr quyudan çıxardırsınız? 70 il öncə, ilin bugünündə, səhv etmirəmsə, 942 metr dərinlikdən fontan vurmuşdu. Neft yaxşı, indi bugün maksimum neçə metr dərinliyə nüfuz eləyə bilirik? Deməli, neft daşlarında bu 70 il ərzində 2000-dən çox quyu qazılıb. Deməli, ən dərin quyu 4600 metrdir. 4600 metr? Bəli. Ən 1000-1500 metr dərinlikdə olan... Deyək ki, ilk quyu nəzərdə tutulmuş, yeri müəyyənləşdi, nəzərdə tutulmuş 1400 metr, ancaq 942 metrdən artıb fontan vurdu. Əla, bütün neftçilərə bizim salamlarımızı, sevgilərimizi, təbriklərimizi aparın. Çox sağ olun. Və əbəs yerə Azərbaycanı, o zəngin neft-qaz sərvətlərinə malik olan Azərbaycanı, hətta bütün dünyada neft diyarı, odlar yurdu, o qara qızılın vətəni kimi adlandırmırlar. Neftimiz də şöhrətlidir, neftçilərimiz də. 70 il mübarək olsun. Var olun, yorulmayasınız. Təşəkkürlər gəldiniz. Qara qızılın hesabına biz ağ günlərə çıxırıq. Var olun, minnətdaram sizə, nefsilərə, dəyərə görə, diqqətə görə. Təşəkkür edirik.